Aleykum selam, rahmetullahi ve berekatuhu. Kardeş sual verdi ki, bidat ehlinden hususuyla da İhvan Havariç menhecinde olanlarla, olanlara kulak asarak, onların danışıklarından yaxşıları götürüp pis fikirlerini terk edirəm deyənin bu sözü ne derecede doğrudur? Bu sözün ehl-i sünnet ve cemaatın sələflərin əqidəsində əsli var mı? Əgər batıl fikirdirsə bu sözü deyənə nə nəsihət edərdiniz? Deməli, hansı bidət əhli olursa olsun, istər xavarc olsun, istər təkfirçi olsun, istər mumeyyi olsun, istər sufisi olsun, fərq yoxdur. Kim olursa olsun, mütləq şəkildə ona qulaq asmaq olmaz. İstər onun danışdığı şey bidətindən olsun, və yaxud da ki, istər onun danışdığı şey haqq olsun, fərqi yoxdur. Yəni, sən deməyin ki, mən ona qulaq asıram və onun danışığından, onun möcüzəsindən, onun nəsihətindən doğru olanı götürürəm və batil olanı tərk edirəm, bu, batil bir sözdür. Bu, əhl-i sünnənin əsaslarında olmayan, əksinə, əhl-i sünnənin əsaslarına müxalif olan bir sözdür. Belə bir şey yoxdur. Əhl-i sünnə və cəma imamları daima bidət əhlindən uzaq durublar. Daima bidət əhlindən çəkiniblər. Yəni, sən bu sözü deməklə ki, bidət əhlindən yaxşını götürüb pisi tərk edirəm, sən əhl-i sünnənin üsullarını dağıdırsan. Əhl-i sünnənin üsullarını dağıdırsan. Əhl-i sünnənin üsullarından nədir? Bidət əhlindən həzər etmək. Onlardan çəkinmək, onlardan çəkindirmək və onlardan uzaq durmaq. Sən bu cür deməklə ki, mən ondan yaxşını götürüb pisi tərk edirəm, artıq sən sələfin mənhəcinə müxalif olursan. Sələf bu cür deyildi. Sələf bu cür deyildi. İmam Malik Rahimullah bir kimsə gəlib ona sual verdi ki, Allah subhanahu talanın ərşə istiva eləməsi necədir? Və onu bidətçi deyərək məclisindən qovdu. Fudayl ibn Yad Rahimullah deyir ki, oğluna deyir, görür ki, oğlu bidətçinin evindən çıxır, deyir ki, istəyərdim ki, sən Lut əleyhissalamın qövmünün əməlini edən kimsənin evindən çıxasan, amma bu kimsənin evindən yox. Gör, subhanallah. Və həmçinin Fudayl ibn Yad Rahimullah deyir ki, qonşumun meymun və donuz olmasını istəyərəm, amma bidətçi olmasın. Bax, budur. Əhl-i sünnənin mənhəci, əhl-i sünnənin bu məsələdə bidətçidən elm almaq, bidətçiyə yaxın olmaq, bu məsələdə əhl-i sünnənin mövqeyi budur. Tamamilə, mütləq şəkildə tərk olunur. Ondan heç bir şey götürülənmir. Hətta haqqı desə belə, hətta haqqı danışsa belə, sən demə ki, mən ondan haqqı götürürəm və batili tərk edirəm. Ola bilsin, sən o batili bilmirsən. Birincisi bu, problem tərəfdən. Ola bilsin, sən onun batil olduğunu bilmirsən. Əgər sən başqasına qulaq asırsansa, deməli, sən hələm öyrənmə mərhələsindəsən. Deməli, sən hələm öyrənmə mərhələsindəsən, kiməsə qulaq asırsansa. Və sən bu mərhələdə bilmədiyin şeylər var. Ola bilsin ki, o sənin qulaq asdığın kimsə dediyi batil, sən bunun batil olduğunu bilməyə bilərsən. Aydındır. İkinci tərəfdən problemi var ki, sən ona qulaq asa-asa haqqı götürürsən, batılı tərk edirsən və bununla sənin qəlbinə sevgi düşəcək. Ona qarşı sevgi düşəcək. Və qəlbə də sevgi düşdüsə, mütləqdir ki, onun dediklərini haqq görsün. Artıq biraz keçəndən sonra görəsən ki, onun dediyi batilləri artıq sən haqq görürsən, batıl görmürsən. Nə problem var ki? Problem yoxdur. Belə də deyən var, belə də deyən var. Aydındır. Və ona görə mütləq şəkildə qulaq asmaq olmaz. Və nəsihət də ki, odur ki, insan Rəbbindən qorxsun və sələfin mənhəcinə tabi olsun və bilsin ki, insanın dünyada və ahirətdə salamat qalması yalnız sələfə tabi olmaqladır. Yəni ki, insan sələfə tabi olmasa, 100% insan üçün dünya və ahirətdə saadət yoxdur və
insan əksi də ki, həmçinin sələfə tabi olmaqla insanın dünyası və axirəti xoşbəxt olar. Barakallahu fikum.